Salam dostlar, mənim adım Asif Dirislidir. Bugünkü dərsimiz B hərfidir. Böyük B-nın çap keçili, balaca B-nın çap keçili. Böyük B-nın əl yazması, balaca B-nın əl yazması. B, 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 A, Ba, B, Ə, Bə, B, O, Bo, B, İ, Bi, A, B, Ap, Ə, B, Əp, O, B, Op, İ, B, İp. Şimdi ise B harfiyle başlayan sözleri öğrenek. Bal, bir, biber, balık, bəbir. B harfi ortada olan söz, göbələk. B harfi sonda olan söz, kitab. B, A, Ba, B, Ə, Bə, B, İ, Bi, Band, Baba, Bibi, Bina, Banan, Bilal, Nabat, İnnap, Həmbəl, Balta, Təbil, Balaban, Banan, Bakı. Bakı Azərbaycan paytaxtıdır. O, Xəzər dənizinin sahilindədir. Bakı küləklər şəhəridir. Şəkildə gördüyümüz uzun qüllə Azərbaycanın televiziya qülləsidir. Bu, Üçalov qülləsidir. Bu şəkildə gördüyümüz yer bulvardır. Bulvarda insanlar istirahat edir. Hansı şəkildə B hərfi yoxdur? Bayraq, B hərfi var. Gər, sonunda B hərfi var. Manat, yoxdur B hərfi. Əziz dostlar, indi isə gəlin dəftərimizə B hərfini yazaq. B, Ba, Bə, İ, Ab, Əb, Bə, Baba, İmnab, Bala, Bəna, Nabat, Bilal, mənə, Balal. Bugünkü dərsimiz bu qədər, sağ olun.